Ölkəmizin yüksək dağlıq ərazilərində yaşayan abonentlərin qarlı şaxtalı havalarda elektrik enerjisi ilə fasiləsiz təchizatını təmin etmək üçün Azərşəh Açık Səhmdar Cəmiyyətinin əməkdaşları ekstremal şəraitdə çalışır. Azərşəh Açık Səhmdar Cəmiyyətinin sədri Nəmir Müşaveri tanırdı Mustafa bildirib ki, hazırda Tovuz, Lerik və Gədəbəy rayonlarının yüksək dağlıq ərazilərinə yerləşən yaşayış məntəqələrində son günlər yağan qarın ağırlığı nəticəsində bəzi hava elektrik xətləri sınıb, şəbəkədə açılmalar yaranıb. Əvvəlcədən zərurəvadanlıqları və material larına ehtiyata yaradılıb. Əməkdaşlar gücləndirilmiş iş rejiminə keçib. Son günlər həmin rayonların bir sıra kəndlərində hava şəraitinə görə elektrik xətlərində qəzalar, dirəklərin aşması və digər hallar qeydə alınsa da, əməkdaşlarımız operativ olaraq bu qəzaları aradan qaldırıblar. Hazırda ən kütək dağlıq ərazilərə daxil olmaqla bütün ölkə üzrə abonentlərin elektriklə fasiləsiz, keyfiyyətli təminatı həyata keçirilir. Ölkə üzrə elektrik təchizatı şəbəkəsində son illər aparılan genişmiqyaslı yenidənqurma işlərinin nəticəsi olaraq şəbəkə sərt qış aylarına daha hazırlıqlıdır və ekstremal hava şəraitinə görə yaranan qəzalarında kəskin azalıb deyə tanrı verdi Mustafaev bildirib